Sər hər vaxtınız xeyir olsun. E, bu gün bir şey çəkib sizə paylaşmağa özümə borc bildim. Toyota Corolla 2008-2009 modellər. Ümumiyyətlə yəni o modeli süri vermir. Siz fikr verdiyim yerə diqqət eləyin. E, çox vaxt da bunu bilmirlər. Mühərriki açarkən mühərridə görürsüz ki, şlanqlardır, radiatordan çıxan şlanqlardır, mühərridən çıxan şlanqlardır. Və bu şlanq hər-hər zaman paylaşmışam demişəm ki, bu ehtiyatlı olunmuş şlanqdır. Çünki bu şlang partlayanda Allah uzaq eləsin, xərci böyüdür amma üzü yandırır bilər. İndi Yandı, hal-hazırda müştəri maşını açıb burada nə sələməyə istəyirdi. Əlim vuran kimi bu buradan partladı şlang. Kalçuq partladı. Bu Allah uzaq eləsin, həmin də təciz qolandı insanın üzünü də yandırır. Antifriz oradan vurur, insanın sifətini zənda yandırır. Yəni ehtiyatlı olun mə bundan. Göstərdiyim bu trubkada həmişə ehtiyatlı olun. Maşını silərkən, ümumiyyətlə təmizləyərkən, iləyərkən, mən ümumiyyətlə nəsa bir iş, iş gördüyü də burada bə göstərdiyim bundan həmişə ehtiyatlı